İki rəvayət var xanımın şəhadətə çatmalı. Bir rəvayət odur ki, həmin hücumdan xanım qorxu düşür, xəstəlik tapır. İkinci əsas üstünlük buna verilir ki, xanım orada zəhərləyirlər. Allah Əhl-i Beytin düşmənləri zəlil-i məhfunabud eləsin. Amin. Xanım orada buyurur ki, məni Qum şəhərinə aparır. İmam Musa Kazım atamdan hədisdir ki, Qum biz Əhl-i Beyt sevərlərin məskənidir. Xanımı gətirirlər Quma. Xanım Beytunur deyilən yerdə 17 gün bərəkətli ömür sürür, gecə-gündüz zikir ibadətlə məşğul olur və həmin yerdə şəhadətə çatır. Xanım ailə həyatı qurmayıb, bir əsaslı səbəb olur ki, zəmanəsində xanıma layiq bir nəfər olmuş ki, xanım ailə həyatı qursun. Xanımın dəyəri İmamımız Əleyhisselamın qorduğu atdan da məlumdur. Xanıma məsumat İmamımız Əleyhisselam qoyub. İmamımız Əleyhisselamın hədisdir, mənə ziyaret etməmişdən qabaq, bacım xanım məsuməni bunu da ziyaret edin. Xanımın əsl adı Fatımədir, məsumə ləqəbidir. Fatımə Kübrə ləqəbidir. Xanımın əzəməti çox böyükdür, çox dəyərli qapıya gedirik. Getdiyimiz qapını dərk eləsək, inşallah mükafatını alarıq. İmamımız Əleyhisselamdan hədisdir. Deyir, kim birin məsuməni arifən bir həqqi qumda bir dəfə ziyaret eləsə, Allah ona cənnəti vacib, cəhənnəmi haram eləyər. Necə arifən bir həqqi? Yəni, xanımın haqqını tanıyıb əta eləsən. Xanımın haqqını tanıyıb əta eləsən, Allah cənnəti sənə vacib eləyər. Yəni, getdiyin qapın dəyəri biləsən, biləsən kimin qapısına gedirsən, nə üçün gedirsən, hara gedirsən, nə istəmək lazımdır. Çox əzəmətli qapıya gedirik, böyük qapılardan zəif şeylər istəməzlər, ucuz dünya şey istəməzlər. Çox əzəmətli qapıya gedirik, əzəmətli qapıdan əzəmətli şey istəyərlər. Xanım Məsumə sallallahu əleyhə, İmam Sadiq əleyhissalam hədisdir, deyir, Allahın hərəmi Məkkə, Peyğəmbərin hərəmi Mədinə, əleyhissalamın hərəmi Küfə, mən və mənim balalarımın hərəmi xanım Məsumənin hərəmidir. İkinci bir hədisdə İmam Sadiq əleyhissalamdan deyir, cənnətə 8 qapı açılar, 3-ü xanım Məsumənin hərəmindəndir. Bu qədər əzəmətli bir ziyarətdir, bu qədər kəramətli bir ziyarətdir. İmam Sadiq əleyhissalamdan başqa bir hədisdə deyir, hər kim mənim nəvəmi xanım Məsuməni qumda ziyarət eləsə, Allah onları behiştdə mükafatlandıracaq. Bu qədər əzəmətli bir ziyarətdir, bu qədər kəramətli ziyarətdir. Allaha and verəm Allahlığına xatır, Allaha and verəm xanım Məsumənin Allah yanında olan ehtiramına xatır. Heç kimi bu qatılardan əli boş, naumir geri qaytarmasın inşallah. Hər kimin qəlbində nə hacəti var, nə dərdi var, xanım Məsumə əliyinə rəva eləsin inşallah. Dualarımızın qəbul olub, günahlarımızın başlanmağını ötürək. Peyğəmbər Ali, Peyğəmbərə səlavat zikirlə. Allahümmə səlli ələ Muhammed və Ali Muhammed. Allah qəbul eləsin, Allah inşallah bu ziyarəti qəbul olunmuş ziyarətlərdən qərar versin inşallah. Allah bizləri, sizləri bir-birimizə rəuf və mehriban eləsin inşallah. Gələn günlərimizi, keçən günlərimizdən xeyirli, uğurlu, bərəkətli eləsin inşallah. Allah bütün ziyarətlərdə birinci duamız İmam Zaman olmalıdır. Mütləq, yəni İmam Zaman ağa nə babı yadımızdan çıxar? Arxan neyi? Allah vücudun bir bəla eləsin deyib, birinin övladı evə 12-dən gec gələndə zəng eləmədiyi mərhət olur, yığmadığı yer qalmır. Neçə əsirdir, yerimiz yoxdur, heç narahatçılıq keçirmirik. Bizim yəni başçımız, bizim bölümümüz yoxdur. Bugün zülmün artmalı İmam-ı Zaman Azuhun gecikməyindədir. Bugün zalim zürət eləyir, bundan istifadə eləyir. Nahatda, Yəməndə, Fələstində, Suriyədə qan axıdırlar. Biz əməlimizi düzətməliyik, özümüzə fikir verməliyik ki, İmam-ı Zaman zöhr eləsin, gəlsin zülmün köşünü kəssin inşallah. Ağamın zöhr-ü təcilinə, Pəkinazənin qəlbini bizlərdən razı olmağına ötürür. Bizim ağaya layiqli şiir olmağımızdan ötürür. Muhammed Ali, Muhammedə, Ucalı, Nurani, üç dəfə salavat zikirlər. Allahümə sallələ Muhammed və Ali Muhammed. Allahümme salli ala Muhammed ve ali Muhammed. Allahümme salli ala Muhammed ve ali Muhammed. Fecil fecil. İran'ın Qum şəhəri. İndi söz edirik. Xanıma, xanıma Əsmanın haramını şəhət eləməyə. Allahümme salli ala Muhammed ve ali Muhammed. Acil fərəcəm.
Allah hər kəsin zəhərətini qəbul edəsin, inşallah, ya Rabbil aləmin.